Company, İtalyan məhsulu, Sultan İstirahət Mərkəzi, Vib Dental, Köklə Sazı Sazı və Xoşovqatı təqdim edir. Əziz tamaşaçılar, bu yağışdı, soğuğunlu, boranlı gündə hər birinizi salamlayıram. Düzdür, çöldə yağış olsa da, amma bizim studiyamız çox gözəldir, çox istidir. Burada bizim balalarımız var. Bunların hər biri bizim gələcəyimizdir. Allah bizim bu balalarımızı qorusun. Bunlar gələcəkdə hər biri bir gözəl bir sənətkar olacaq, bunu mən bilirəm. Və burada bizim çox gözəl, dəyərli sənətkarlarımız var. Respublikamızın xalq artisti, sevimli əmimiz Teymur Mustafayev. Alqışdan. Və opera balet teatrının salisti, xalq artisti, bal səsli, gözəl sənətkar, gözəl dostum, xalq artisti Sabir Əliyev. Və mənim dostum, gözəl sənətkar, əməkdar artist, gözəl insan, hər zaman onun səhnədə performansı, geyimi, kesimindən seçilir. Cavanşir Məmmədov. Var olun. Və gözəl alqışlardan da biri, mənim çox gözəl, dəyəri dostum, Rasim Hüseynovun şərəfinə gəlir. Çünki... Yağışlı, boranlı gündə bu kişi də el şənliklərini imtina edir, hər gün gəlir burada ansamblla bir yerdə. Sizləri də salam edirəm, sizləri də uğurlar arzu edirəm. Get-get ansambl balacalaşır, amma heç, burada heç kəsin olmağına da ehtiyac yoxdur. Tək sən buradasansa bəs eləyir. Deməli, sənin özün bir orkestrsən, bir sənətkarsan. Bəli, indi isə gözəl aparıcımız Sehran xanım. Mən də hər kəsi salamlayıram, bütün izləyənləri salamlayıram, sənətkarlarımızı salamlayıram, hər kəs xoş gördü. Çöldə hava çox isti ola bilər, əsas odu kollektiv... Çöldə necə? Hava soyuq ola bilər çöldə, əsas odu kollektivimiz çox istidir. Çox gözəldir, bura çox istidir, çox qəşəkdir. Gə görüm, gə Ceyran qız, buna bax, oy Allah, buna bax, gözəl, nə qəşək. Ceyran qızdır da, niyə gecikirsən? Provkadaydı, hə? Bəli. Eybi yoxdur, yaxşı, keçəyirək burada. Burada Bir dənə də gecikən, qar yağdı, gəl görüm, bugün, nə olub qar yağdı, gəl bura görüm. Nə olub qar yağdı? Yıxılmışsan, avariya düşmüşsən, Allah şəfa versin, keç eləşin. Biraz ehtiyat dur, əsas mikrofon tutan əlində sənin ücudəyən toylardan SMS-in gəlməyəcək, valla, keç eləşin, nə oldu sən, o bir sənin? Amma bu əlində tutub oxumaq olar da belə. Belə, biz başladıq, əziz tamaşaçılar, çox hörmətli redaktorumuz Zabir bəy. Və bir elanda nəzərinizə satırım ki, bəzi iştirakçılar var ki, deyir məni yarışa qoşun, yox, da ucu gecdi. İnşallah bu yarışımız qutarandan sonra sənin ulduzun altı başlayacaq. İndidən ucu seçim gedir. Gözəl səsiniz varsa, gözəl oxumağınız varsa, hasa gözəl bir aləti bacarırsa, bunu mən sizlərə Lider TV və mən bir şərait yaradıram, qoşula bilərsiniz. Və şok, şok, şok. İlk dəfə teleməkanda, Azərbaycanda ilk dəfə mən Aşıq yarışmasını SMS-siz edəcəm, muğam yarışması kimi. Bunu düzdür, bizim muğam müsahibəmiz də dövlətimiz tərəfindən Allah cənab prezidentimizə, Eydar Əli Fondunun prezidenti Mehriban xanıma can sağlığı versin. Bunlar dövlətimiz edir. Mən də aşıq yarışmasını da bir müddət baxdım ki, həmə deyir ki, aşıq yarışması da SMS-siz olsun, SMS-siz olsun. İndi əziz aşıqlarımız, sizə Lider TV və mən bu şəraiti yaradıram. Əgər gözəl saz ifa etməyiniz bacarırsınızsa, köklə sazı 8 yarışmam SMS-siz olacaq. Yaşda, 7 yaşdan, düz 60 yaşacaq. Adamlar var ki, sifirə çıxa bilmir. Sizlər üçün bu şəraiti Lider TV və mən yaradıram. Var olsun Lider TV-nin rəhbəri ki, SMS-siz olacaq aşıq yarışması. Və çox hörmətli münsiflərimizin muğam kimi. Onların, belə deyək, zərəli yoxdur. Bir maddiyyat baxımından bir az da geriləyərəm, bir az da zərəli yoxdur, bir az yaxşı giyinməriyik, bir az bahalı maşınlar sürməriyik. Amma ilk dəfə bunu mən edəcəm ki, Azərbaycanda bilsinlər ki, bu Azərbaycanda bu aşıq sənətini, incə sənət aləmində bunu qoruyub saxlayan yeganə insan mənəm. Və bunu edəcəm. Bir qurumlar var, onlar çalışırlar ki, bunlar etsinlər, bacara bilmirlər. Amma bunu mən edəcəm ki, baxın ki, bəli, aşıq sənətinin davamçısı, aşıq oğlu, ustad oğlu, aşıq namik bunu edəcək. İnşallah seçim gedir. Sizin də gözəl ifa etməyiniz, oxumağınız varsa, gözəl səsiniz varsa, gəlin, bizim qeydiyyatdan keçin
və kökrə sazı 8 yarışmamızda iştirak edin və sənin ulduzun 6 yarışmamızda da iştirak edəsiniz. Bu qədər. İndi isə, eybi yoxdur. İndi isə, qurama danışsan, düşəbə, buradasan. İndi isə səs faizlərin mənə zəhmət olmasa deyin. Hal-hazırda düyəsilərimizin səs faizini deyin mənə. Cavidan Qənizadə 2%. Kesən həftə düzdür bu iştirakçı gəlmədi bura. Babası məndən zəhv vurdu, xahiş elədi. Mən də biraz əslində razılaşmadım. Sonra dedi, dövlət tədbirindədir, haradadır. Əslində mən sizə hər birinizə deyirəm. Hansı tədbirdə olursunuz, olun. Fərq etmir. Və burada efirdən deyirəm və sən baban deyişsin. Biz bu yarışmadır. Bu yarışmanın əgər siz qeydiyyatdan kesmişsinizsə, birincisi siz gəncsiniz. Sizə kimdir dövlət tədbirindən sarılır? Məktəb arası ola bilər. Burada məktəbdən də direktorunuza deyirsiniz ki, neçə ay qabaqdan biz yarışmadayıq. Və sizin hər birinizə mən deyirəm, mən həftənin düelə çıxanda yalandan bəhanələr edirsiniz ki, mən xəstəyəm, mən nə biləm, nəyəm, o fərq etmir. Xəstəsən, gəl burada xəstə halda bir bənd oxu və yaxud da səs demə, yarışdan get. Getmədiyin halda sizin cərməniz var. Çünki siz ən azından burada adınıza SMS nümrəsi tərtib olunub, sizin burada hansı ki şəxsiyyət vəsiqələrinizin kopiyası gəlib, siz kontrakt imzalamışsınız. Bax belə. Bəli, Cavanşir müəllim xəstə oxudu, Allah köməyində dursun. Verişin reytingləri dağıtdı, bütün saytlar hamısı ondan yazdı. Amma nə dəxil var, zaten bu sənətkardır. Bir neçə gün sonra gəldi, burada oxudu, sübut eylədi. Ola bilər də səs qasa bilər, normal bir şeydir. İndi səs nəticələrini mənə deyin, zəhmət olmasa. Cavidan 2%. Niyazi İlham oğlu 8%. Saday Qarabağlı 90%. Ay, maşallah. Murad Əhmətli və bunlar 0% hər biri. Əslində, bunların indi veriş gedə-gedə, bunların səs gəlmədiyi halda bunları heç mən oxumağa icazə verməcəm. Çünki dəfələr də bu söz deyirəm burada, bunlar görürəm ki, heç nəticə yoxdur, səs formulu. Heç olmasa bir səs, bir səsin 1 manat 18 qəpi eləyir. Bunu yaqın ki, qohum əqrəbə kimsə vurar. Yəni, hər dəfə mən deyirəm ki, adın qarşısında heç olmasa bir səs olsun. Belə, gəl, gözəl balamız. Səs gəlməni iştirakçılar da bəli deyil. Ruzi Orucov, Elsəvər Naxçıvanlı, Şama Şamaqlı, Dadaş Xədicə, Rahib Tağıyı. Bunlar səs gəlməyibsə, bunlar gələn həftənin düyəçilərdir. Buyur əzim, sən səs istə, ay maşallah, bu nə də balam? Sən deyən bütün nəslin, kökün, elin, o... Qaryaqdan öyrənmirsən, qaryaqdır. Deyəm, bu sənin yolundan gedir. Buyur, buyur danış. Mikrofonu salamla. Mütifərimizi salamlayıram. Azərbaycan xalqını salamlayıram. Bütün Ağdamlardan dəstək gözləyirəm. Ağdamın icra hakimiyyətindən dəstək gözləyirəm. Ət yeməzdən qiyaslılardan dəstək gözləyirəm. Ət yemirlər qadam olar. Ağdamın... Ət yeməz? Ət yeməzlərdən... Kəndin adı nədir? Qiyaslı. Qiyaslı. Ət yeməzlər. Qiyaslardan dəstək gözlərəm. Ağdamın çəmənli kəndindən olan Anant babamdan dəstək gözlərəm. Babək bəyə öz təşəkkürümü bildirirəm. Şehidli kəndindən Bəxtəyər əməyə təşəkkür bildirirəm. Halan Neymət Münbirəkətin rəhbəri ilə Cəsarət müəllimdən dəstək gözlərəm. Ağdamın Qalaytlar kəndindən Məhiyyəddin bəydən Nizami müəllimdən dəstək gözlərəm. Murad Bəlidən olan Kənan Bəydən dəstək gözlərəm. Cinlidən Zəhrəmdən dəstək gözlərəm. Yəni bu? Sənə şükür. Qar yağdı, məşallah. 5 vərəq idi, qutarmırdı. Sən halaldı. Və bugün çox hörmətli müsələrimiz. Bizim bu gənc, bu ekizlərin bugün ad günüdür. Ayhan və Subanın. Bunların təbrik edirəm. Qasım, bir ad günü mübarək bizim bu gəncimizdir. Bunları təbrik edək. Ayhan Subhan ad günün mübarək. Sizi təbrik edirəm. 100 yaşan inşallah. Və sənətdə də bax, belə bizim böyük sənətkarımızdan, Temur əmdən, Sabir müəllimdən, Cavanşir müəllimdən, bax, bu gözəl sənətkarlarımızdan bəhrələnin. İnşallah. İndi isə buyur əzim. Nə oxumaq istəyirsən? Mikrofona danış, zəhmət olmasa. Buyur, oxu. Kağızı qoy cibinə, ucudur, kağızdan keçdi. Thank you.
Tam, tam. Yaşasın bizim bu vətən oğlu. Gələcəyimizin əsgəri. Amin müəllim. Buyur, tam. Şəlalə, mən üzr istəyirəm. Buyur, əzim, buyurun. Mən öncə tamaşaçılarımızı, dəyərli tamaşaçılarımızı salamlayıram. Xoş ovqat arzulayıram onlara. Lider kanalının dəyərli dinləyicilərini, tamaşaçılarını salamlayıram və bu gözəl balıya mən uğurlar arzulayıram. Necə mən kövrəldim, necə mənə ləzzət elədi bu yaşında, yəni bu vətənə aid, bu vətən bilir nə deməkdir, bu uşaq artıq bilir vətən nə deməkdir. Buna mən uğurlar arzulayıram bu gözəl balıya. Həqiqətən, bu ritmi də tutmaq çətindir. Ha, adlı sanlı müğənnilərimiz var, adlarını demirəm. Hətta xalq artistləridir. Oxuduğu mahnının ritmi tutan bilirlər. Amma sağ olsun, var olsun ki, maşallah olsun, eşq olsun. Allah qorusun. Əmi? Mən də hörmətli Fərhad oğlu, bu televiziya ilə lider televiziyanın xalqımızı salamlayıram. İştirakçılara müvəffəqiyyətlər və peşəkar profesional ansamblın rəhbəri Rasim müəllimi salamlayıram. Və Saday, demişəm də, Qarabağda pis oxuyan yoxdur. Saday, day, bu, hamısı maşallah vurub keçəcək. Saday, sənə müvəffəqiyyətlər arzulayıram. Mən də hamını salamlayıram. Sən deyirsən, boyuna qurban, ay vətənoğlu. Sən də biz sənin boyuva qurban. Allah səni qorusun, var ol. Var olun, çox hörmətli müsiflərimiz, Temur müəllim, Sabir müəllim, Cavanşir müəllim. Var olun, indi isə qısa reklamlardan sonra buradayıq, reklamlar. Fərhadoğlunun xoş ovqatda sənin ulduzun musiqi yarışmasının iştirakçılarına dəstək olaq. 1. Məhəmməd Axstafalı 2. Ruzi Orucov 4. Qaryağda Avşaroğlu 5. Ayxan və Sübhan qardaşları 7. Elsevər Naxçıvanlı 8. Rəvan Sabiroğlu 10. Şamo Şamaxlı 11. Cavidan Qənizadə 12. Niyazi İlhamoğlu 16. Amal Tovuzlu 17. Məhərrəm Xələfov 19. Saday Qarabağlı 21. Murad Əhmədov 23. Dadaş və Xədicə 24. Gülxanım Məmmədli 25. Günhan İsmailov 26. Rahib Tağıyev 27. Arzu Zühraboğlu Azərsel abunəçiləri iştirakçı nömrəsini yazıb 8401-ə 1 səs, 8810-a 10 səs, 8650-ə 50 səs yollaya bilər. Səs ver, xoş ovqatda, sənin ulduzunu özün seç. Yəni qoşulan tamaşaçılarımızı salamlayırıq. Və istərdim ki, bəli. 12-ci iştirakçımız, Niyazi İlhamoğlu'nu dəvət edin. Niyazi, gəl bura, sən bir səs istə. Keçən həftə, bir neçə həftə burada sazla ifa etdin. Haradasa qüsurların da var idi. Yaxşı, indi bugün tarla gəlmişsək. Görək, yaqın ki, bu tarı, sənin amma ixtisasın tar sinifini keçmişsən, dərslərin, buyur. İlkən Zahamını salamlayıram, müsiflərimizi salamlayıram, ekran qarşısında yerləşən tamaşaçılarımızı salamlayıram. Mən hər kəsdən səs istəyirəm, tar sevənlərdən səs istəyirəm və oxuduğum məktəb Sumqayıt Musiqi Kolleci. Orada bütün müəllimlərimə... Müəllimi kimdir? Orada Ağababa müəllim olub, Başxan müəllim olub. Yaxşı. Abdul müəllim, üzr istəyirəm. Bizim çox gözəl, dəyərli sənətkarımız, axsaqqalımız Abdul müəllim var. Dünənləri 70 illiyi yubileyi oldu. Əməkdar müəllim adına layiq gördü. Təbrik edirəm. Həqiqətən də o ada layiqdir. Mən o dəyərli, gözəl insanların qarşısında baş əyirəm. 12 nümrəli iştirakçı. 8401 1 səs. 8810 10 səs. 86 50-yə də 50 səs yazıb. 12 nümrəli iştirakçıya göndərirlər. Sən xəbərin var, sən bu düeldən sadəcə yarım düelə vəsi. Buradakı iştirakçılar kim yarım finala ucu vəsiqə qazanırsınız. Yəni, bunu da deyimsə biləsiniz. Buyur, gəlsin səndən gözəl ifə, əgər bacarsan. Sazı bilirdim, indi tarı bilmirəm. Bəlkə tarı ondan gözəl ifə edir. Thank you.
Buyursun müziklərimiz, nəsə fikir bildirmək istəyirlər? Hə, indi onu Cavanşin müəllim yaxşı deyəcək. Amma mən də öz fikrimi deyim. Bu qardaş balası sazı yaxşı çalırsan tardan. Əlbəttə ki, məlumatın var muğamdan, yolları bilirsən. Sadəcə olaraq biraz gecə gündüz məşq eləmək lazımdır. Biraz ürəksiz nəsə eləmək. Mən Respublikanın xalq artisti Möhlət dostumu salamlayıram. O, inan bir yerdə yəni toylara gedirdi də, vaxtı dolmurdu onu. 12 saat o, 12 saat yatmırdı. Yəni 12 saatini həsr eləyirdi tar çalmaqla. Çox çətindir tar çalmaq, özü də məsuliyyətlidir. Yaxşı yanaşkinən, ürəklə yanaşkinən uğurlar sənə. Məlumatın var, muğamların yolunu bilirsən, hissələrini bilirsən. Sadəcə olaraq barmaqların biraz gedmir elə bilir. Ya sazla, ya saz qoymur, ya nə? Həyəcan var. Həyəcan var, təbii, təbii. Həyəcan demişdim axı, gələndə həyəcan evdə qoyun gəlir. Məşğul ol, yaxşı olar inşallah. Amma məlumatın var muğamdan, sağ ol. Həyəcan evdə qoy gəlir. Niyə var ki, sən? Mən səni təbrik eləyirəm. Tar aləti bütün alətlərin şahıdır. Və tarda olan imkan dünyada heç bir alətdə yoxdur. Ona görə də muğamlarımız bizim çox böyük imkana malik olduğuna görə həmişə muğamı tarla müşahidə eləyiblər. Mən səni təbrik eləyirəm, amma sazı daha gözəl ifa eləyirsən. Bununla biraz çox məşğul olsan, mən bilirəm ki, sən gələcəkdə gözəl tarzdan olarsan. Tarın da gözəldir, biləyin də sənin itidir. Barmağın bir bazı səni gecikdirir, o da sazla bağlıdır. Sazda, tarda olan imkanlar sazda yoxdur. Tar dünyada ən imkanlı alətdir, ondan o tərəfə yoxdur. Skripka da elə deyil. Ona görə də muğam oxuyanlar tarı müşahidə ilə oxuyurlar. Çünki muğamda elə şeylər var ki, qeyri-adi insanın fikirləri var. Hər muğam oxuyan cürbəcür oxuyur. Tar da, kaman da bizim alətimiz. Amma sazın, belə deyək də, sazda bir simfoniya var, sazda bir orkestr. Yəni, qəhrəmanlıq var sazda. Sazı bir dənə vurursan, tək sazın aləti, bir dənə ansan buraya vəzir. Cavanşir müəllimlə bu yerdə biraz höcətimiz düşər. Sazda olan imkan bir dənə 72-75 nəfərin ifa etdiyi, bəli, əsəri sazda çalmaq olur. Və gözəl saz çalanlarımız da var, onlara uğurlar arzu edirəm, salamlar göndərim. Bizim İlqar İmamverdiyev var, ümumiyyətlə, saz aləmədə ondan güclü, virtuoz ifaçı yoxdur. Türkiyədə o da dərs deyir, bizim Qədəbəylidir. O sazda Koroğlu virtuosunu, sazda nələr ifa edib o. Çox imkanlı, böyük bir sənətkardır. Burada elə, burada Ramiz Quliyev, Möhlət müəllimdir onlar, çox gözəl. Burada konservatoriya da müəllim idi, sonra burada nəsə dil tapa bilmədi, nəsə bilmirəm, getdi, Türkiyədə orada dərs deyir. Səbəb olub, nəsə, uğurlar ona, uğurlar arzulayır. Yəni, hər biri onu tanıyır, çox gözəl sənətlərimiz. Yəni, bir yerə, bir məqsədə gələk, tarımız, sazımız dünyaya, bəli, kamanımız dünyaya, necə deyərlər, nümunə olası musiqi alətidir. Onlarda olan imkan, inan, heç bir musiqi alətidir yoxdur. Yetər ki, sənətkar əlində olsun. Elədir, Cavanşir müəllim. Bəli, yetər ki, sənətkar. Əmi. Bu oğluma möhkəm yapış papağından başından, başdan papaq alıb qaçan dünyadır. Sazdan möhkəm yapış. Sazdan möhkəm yapış. İndi isə bizim... İndi isə 11-ci yarışmamız... 11-ci nümrəli iştirakçımız. Cavidan Qənizadə. Cavidan Qənizadə. Gəl, Cavidan. Sənə keçən dəfər sən çox tərbiyəli bir oğlansan. Mən sənə xətini çox istəyirəm. Çox mərbi. Özü də mənim qonşumdur. Yaxşı. Və böyük üstadımız Aşıq Bilalın nəvəsidir, nəticəsi. Nəticəsidir. Yəni, sən gör kümlərin, Aşıq Bilal ümumiyyətcə. Və bəyəqləri, zəhmət olmasa, kitabı mənə verin. Bunu belə efədə təqdim etmək lazımdır. Hə, biraz vermi, qardaş, bildim. Bunu mənə ver. Görürsünüz mü, necə namı gəlim, diqqətlidir, hər şey yerində deyil. Onu gətirib vermişsiniz, bəyəq münsiflərimizə sağ olsunlar. Bu, Aşıq Bilalın bu nəticəsidir. Görürsünüz, bax, indi, yəni, saz sevənlər də, indi baxmayaraq ki, bu skrip qeyf edir, amma Aşıq Bilal çox böyük bir sənətkar olub. Şirvan zonasında Aşıq Şakir, Bilal, Pəna, bunlar həmisinin qızıl hərflərlə tarif etmiş bir sənətkarımızdır. Bəli, çox gözəl deyirsiniz, burada Aşıq Mirzə Bilalın həyatından, onun musiqilərindən bəhs edilir. Kim çıxardı bu kitabı? Yəni, Məhrəm Qasımlı. Oldu, sağ olsun Məhrəm müəllim. Bu kitablardan çox çıxardı Məhrəm müəllim, lazımdır. İlk öncə... Sənətkarlarımızı yaşatmaq lazımdır, çox hörmətli Məhrəm müəllim. Çünki bunlar hər biri bizim ustad aşıqlarımızdır. İncə sənət aləmində Aşıq Bilalın da bu kitabından çıxmalıdır. Çünki dövlətimiz yetərincə onlara dəstək, hansı ki maliyyə cəhətdən dəstək olur. Aşıq Bilalın da, Şakirin də, Aşıq İspəndiyərin də, Aşıq Ulduzun da, bu böyük sənətkarlarımızın hər birinin belə bir kitablar olmalıdır ki, gənclər tanısın bunları.
Buyur. İlk öncə televiziya qarşısında əyləşib bizi izləyən tamaşaçılarımız, dəyərli müsiflər heyətimizi, musiqiçilərimi salamlayıram. Televiziya qarşısında əyləşib mənim ifamı bəyənənlərdən səs gözləyirəm. Təşəkkür. Gəlsin ifa. Amma onu da deyim ki, sənin cəmi 2% səsin var. Bu çox azdır. Çox azdır. Əziz tamaşaçılar, siz də yenə bir elanı nəzərinizə çatırım, Rasim. Sənin ulduzun seçim turu gedir, gözəl səsiniz varsa, gözəl oxumağınız varsa, efir boyu mənim əlaqə nümrələrim gedir, Zabir, gəlsin mənim əlaqə nümrələrim efirə. Əgər sizin də gözəl oxumağınız varsa, gözəl səsiniz varsa, hansısa bir aləti bacarırsa, sənin ulduzun 6 yarışmamıza qoşula bilərsiniz. Və bizim 7 yaşından 50 yaşaracan aşıq sənətinin, müqəddəs aşıq sənətinin sirlərini öyrənmək istəyirsinizsə, siz də bizim dostluq künatətinin yanında Kökürə Saz adlı saz evim var mənim orada. Orada gəlin, üzv olun, aşıq sənətinin, saz sənətinin sirlərini öyrənin. İndi isə Cavidan Qənizadədən gəlsin gözəl bir ifa. Təşəkkür, mən bu ifi etdikcə həqiqi mənada baxıram ki, babadır. Da baba orada, məşallah, o qədər əl çalır. Allah siz böyükləri, babaları, nənələri, Allah can sağlığı versin. İndi isə Lidiya TV-də reklamlar. Reklamlardan sonra buradayıq. Qısa reklamlar, ayrılmayın. Kanalı dəyişməyin. Reklamlardan sonra? Buradayıq. Bəli, buradayıq. Əziz tamaşaçılar,
yeni qoşulan tamaşaçılarımızı salamlayırıq. Bizim verişimizdə reklam yerləşdirmək istəyirsə, bu gözəl, sonra bu iştirakçılara isimiz gəlmir. Heç olmasa siz bir reklam yerləşdirin ki, bu gənclərə biz sizin o reklam sayəsində... biz dəstək olaq, hə? Bəli, biz dəstək olaq. Belə, biz kimdənsə nəsə heç nə istəmirik. Reklam yerləşdirin, sadəcə bizim ödənişimiz edin. Belə, və Kökürə Sazı Saz Evi, 7-dən 70 yaşacan. Kimsə aşıq sənətinin sirlərini öyrənmək. Adam, mənim bir tələbəm var idi, 59 yaşında gəldi öyrəndi. Özdə, Yahudi milləti idi. Yəni, ona bir 12 dənə mən mahnı öyrətdim. Hətta efirə də çıxardırdım onu. Və saz sevənlərin xoş müjdə, xoş bir xəbər. Hər kəs qorxurdu ki, deyirdi ki, SMS-im gəlməyəcək, SMS-im gəlməyəcək. Sizə bu şəraiti yaratdım. SMS-siz ilk dəfə telemekanda indiyənə qədər nə qədər yarışmalar olursa hamısı SMS-siz olur. Amma SMS-siz bir yarışma edirəm, Lidiya TV ilə birgə. Bunu da təbii ki, istədim ki, aşıq sənəti yaşasın, gənclərimiz həmişə öndə olsun. 10 yaşından 50 yaşacan, kimin gözəl saz if etməyi varsa, oxumağı varsa, aşıq kimi qoşula bilərsiniz. Sizə xalı, qiyməti münsiflərimiz verəcək. Efir boyu mənim əlaqə nömrəm gedir. Kökülə sazı 8 yarışmamızda iştirak edə bilərsiniz. İndi isə nəticəni mənə deyin, çox hörmətli redaktorumuz. Təəssüf ki, düetçilərin səs faizində dəyişiklik yoxdur. Niyə gəliflər, heç bilmirəm. Bunlar yerində addımlayırlar. Belə. Sonluqdur. Biraz yavaş danış, qulağım getdi səsində. Biraz yavaş danış, xayiş edirəm. Biraz da tələsmə, asta-asta deyə, aram-aram deyə, qoy məndə... Hər ədə səs gəlməyən iştirakçılarımız kimlərimizdir? Kimlərdir? Ruzi Oruzov. Səs gəlmədi, biraz yavaş. Səs gəlmədiyi halda Ruzi Oruzov. Sən gələn həftən düelçisən. Elsəvər Naxsıvanlı. Dadaş Xədicə. Keçən həftənin lideri olan Rahib Tağıyev. Bu düzdür. Bu həftənin liderisən, amma ola bilsin ki, sabah düelə düşmə təhlükəm var. Son nöqtə olan iştirakçılarımız. Sonra. Şama Şamaxılı. Pünhan Göyçaylı. Qaryağda Afşaroğlu, Məhəmməd Aqstafalı, Rəvan Sabiroğlu. Bax, siz gələn həftən düelçiləri ola bilərsiniz, əgər səs gəlmədiyi halda. Və sənin adı nədir, bala? Cəmilə. Cəmilə buradadır. Digər bizim iştirakçımız var, Gülxanım. Maması zəhvür ki, Namıq müəllim, uşaq xəstədir, gələ bilmir. Bunu bir-iki tur saxla. Elə şey yoxdur. Və sizə deyirəm, əgər düel vaxtı gəl burada... Dur, SMS-in gəlməsi çıx get. Buna mənim etirazım yoxdur, amma yarış gedə-gedə, efirə gəlmədiyiniz halda, düeldə olduğunuz ən azından 5000 manatdan çox cərməniz var. Bunu deyirəm ki, yəni bu müqavilədə də var, bunu azəsi elindən bizim orada müqavilədə belə bir şey var. Yəni kim əgər düel gedən vaxtında gəlib çatdıra bilməsə, bax, bunun bu qədər cərməsi var. Mən istəsəm onu bağışlaya da bilərəm, istəməsəm, amma mən bağışlamayacağım. Çünki siz məsuliyyət hiss etməlisiniz ki, bura efirdir. Bilsən, harasa bir baxçı ola bilər, harasa bir yer olar, oraya getmə bilərsən, nə bilim, bir tədbir olar, oraya getmə bilməsən. Amma sən hər biriniz burada yarış iştirakçısınız, yarışma iştirakçısınız. Ona görə burada olmalısınız. İndi mənə deyin görəm, indi düeldə kimdir? Murad. Murad, gəl. Gəl, abala, yatma, gəl, qışırsın. Kondisioner vurub yatırdım sənə, buyur əzəm. Hə, bir söz istə, abalam, bir mənəmə. Abanım, bir sevgət ver, baxım yox. Bir müslüləri salamla, bir tamaşaçılardan səs. Bunları mən həm də müəllimiyəm da, Sabir müəllim. Bunları yetişdirirəm, səhnədə necə danışmaq lazımdır. Gündəliklərini gətirməyiblər, bunların gündəliyinə ki yazacağım mən. Buyur. Buradan dəyərli müslülərimizi salamlayıram, musikçilərimizi salamlayıram və efir vasitəsilə bizi izləyən tamaşaçıların bütün hamısından səs gözləyirəm. Belə bu, ad çək. Haradansan sən? Kəlbəcər Ağdam zonasından Eyvaz dayımdan. Səfər babanın bütün hamısından səs gözləyirəm. Səfər baban, Eyvaz baban, sənə dəstək olsun. Sənin səsin yoxdur. Əslində, sənə mən burada oxumağı icazə verməməliyəm əslində. Çünki səsin yoxdur, amma eybi yoxdur. Gənçsən, gənclərə həmişə biz dəstək oluruq. Buyur. Buyur mikrofonu. Siz vaxtında, Rasim, bunlar vaxtında gəlibsiniz, məşq eləməyib sizdən. Abala, niyə vaxtında gəlmirsən? Düeldə olanda iştirakçılar, saat 12-də gəlirsiniz, burada məşq edirsiniz. Və bir, əziz tamaşaçılar, bizim gələn həftədən kanalımızda səda informasiya, xəbərlər olduğuna görə bizim verişimiz saat 1-də yox, 13.30-da da Zabir. Hər gün 13.30-da həm sənin ulduzun, həm xoşovqat olacaq gələn həftənin elə bir birinci gündən. Düzdür, indi saat 1-də olacaq, 13.00-da, amma gələn həftədən 13.00-da olacaq. Gəlsin. Thank you.
Təşəkkür, təşəkkür. Niyə qısa oxumadın? Gözəl oxuyurdun, amma SMS-in az olmağına baxmayaraq, amma çox gözəl oxudun. Hətta müsiflərimiz də. Müsiflərimiz Cavidan və bu gənc bala qısa, xahiş edirəm, qısa fikrinizi bildirin, çünki vaxtımız azdır. Cavidan, gözəl ifa elədin. Sən Şəfiqə xanımın, Şəfiqə Axundovanın bir əsərini ifa elədin və Ələkbər Tağıyevin bir əsərini ifa elədin. Təbrik edirəm səni. Çox düzgün, gözəl, ritmlərinə çıxmadın, çox gözəldir. Bir də Murad balamız. Sən böyük... Səsit devridir onun, əslində səsit. Yox, yox. Əvvəla sənin səs tembrin çox gözəldir. Bilirsən, oxuyanı, danışanda səs tembrini bilirsən ki, bu nətər oxuya bilər. Çox gözəl səs tembrin var. Bilirsən, sənin yaşına uyğun səs tembri deyil, kişi səsidir. Bu belə. Çünki uşağın səsi uşaq səsi kimi olur. Bir də ki, sən oxuduğun bu mahnılar ki, xalq mahnılarımız var. Böyük dünya şöhrətli Rəşid Beyfudov və Polad Bülbüloğlu ifa edib. Səni də təbrik edirəm. Gözəl oxudun. Bir kəlmə Sabir müəllim, siz də fikrinizi bildirin. Buyurun, buyurun. Bəli, bəli. Mənim həmkar dostum Cavanşir müəllim dedi, əmi də deyəcək. Gözəl oxuyur. Səs ahəngin, məlahətli səsin var. Çox gözəldir, mən də bəyəndim. Səsi qoru, xalqa, millətə lazımdır belə gözəl səslər. Və skripka çalan Bilal, rəhmətliyin nəvəsi çox gözəl. Özü də çalışırsan, bilirsiniz nətər, əsas odur ki... Maşallah, səhnədə bir yaraşığı da var, bir fermanması da var. Bəli, bəli, əsas odur ki... Həm də çox ədəbli bir uşaqdır. Həvəs var. Bəli. Əsas odur ki, həvəs var bunlarda. Bəli. Məsələn, can atırlar sənətə. Bu gözəl haldır. Ona görə mən sizə uğurlar arzulayıram. Gözəl olacaq, təmkinli olun və inadlı olun. İnadlı, mən gedəcəm, biz nətər inadlı. Mən tanınmış bir musiqiçi olacaq. Bunu özünüzdə meyar tutun. Bu gözəl haldır. Elə deyəm, əmi, buyur. Təbrik edirəm, təbrik edirəm. Var olun, təşəkkür. Təşəkkür, var olun. İndi isə o digər iştirakçımızın adı nə idi? Gəl görüm. Gülxanım, May Gülxanım. Bax, bax, bunu, bax, bax. Haradaydın, bala? Xəstələnmişdim. Can, xəstələnmişdim. Nə olmuşdu sənə? Niyə xəstələnmişdin sən? Sağlamışdı. Bu bala çox, ümumiyyətcə, bu uşaqların hər birini hər kəs bilir ki, mən çox istəyirəm. Bunlar hər biri bizim gələcəyimiz. Məsələn, bu uşaq keçən həftə uduzmuşdu burada. Əslində, amma bu bizim Cəmilə balamız, bu bizim bayrağımız haqda, ulu öndərimiz haqda, Azərbaycan haqda elə bir gözəl əsər şeydir. Hətta bizim münsiflərimiz durdu, ayaqüstə bunu alqışladı. Amma buna şans verdim ki, qo bir həftədə qalsın yarışmamızda. Amma təbii ki, büyünüzdür. İsimisin gəlməsən, gedəsən, ey balada, sən mən neyinim də, sən əmin götürdü bura yarışma, amma sənə də isimisin gəlməlidir. Yaxşı quzum? Gəlməlidir. İndi sənin növbəndir, bir səs istə, müsiflərimizi salamla, keçək. Mən birinci dəyəri müsiflərimizə salam deyirəm. Azərbaycan bütün bölgələrindən, Bakının bütün kəndlərindən, ən əsası olmaqla yaşadığım yer Hövsan yerindən səs gözləyirəm. Hövsan qəşək. Hövsanda qəşək balıq olur. Gedək bir balıq yey. Öpürəm sən, Allah saxlasın, sən bizim, bunların hər biri bizim gələcəyimizdir. Ümumiyyətlə, bu düzdür, bunların mən, özlə Cavanşir müəllim, bunların hər birini indi yarışma keçəndə qeydiyyat, hansısa bir yunqulvarı ödəyirlər də belə. Bunların heç birini mən, hər birini təm anlasın. Çünki bunların hər biri bizim gələcəyimizdir. Valla, Allahımız haqqı. Çünki bunların heç bir SMS də gəlmir, birdən göz yumur. Birdən qulağıma, görsünüz, birdən bəzi halda mənim qulağıma deyirlər, filan kəslərə desəm, bunları keçirəm. Bəzilərin adını demirəm ki, gənçdirlər də. Bunlar üçün artıq, məşallah olsun, özlərinin hasıb bir həddi buluq yaşında da çox özünü göstərə bilirlər. Amma bunlar hər biri, təbii ki, gənclərdə orta məktəb. Bunlar hər biri gələcəyimizdir. Allah sənə ürək versin. Ürək də verib, geniş ürək veribdir. Sən hər şeyi qurban verirsən sənətə. Namik, mən bunu həqiqə mənə deyirəm. Və əlavə eləyim Cavanşir müəllim sözünə. Sən az bilmirsən, dostum. Bunlar həmişə səni xatırlayacaq. Sən əlbəttə özün də gəncsən. Amma bunlar həyatlarında heç vaxt bu günü, bu günləri unutmayacaqlar. Bunların belə günlər həyatlarında çox böyük, xoş xatirələrlə xatırlanacaq. Biz Namik müəllim yarışına qoşulduq. Özdə siz demişkən, təmənnasız. Bu gənclərə dəyər, dayaq bu deməkdir. Ümumiyyətlə, hər kəs, hər sahədə gənclərə dayaq olmalıdır. Gələcəyimiz bunlardır. Gələcəyimizin yaşayışları, bunların necə deyərlər, yaşayışı bu gündən başlayır. Belə günlərdən başlayır. Biz arzu ilə yaşayacaq həyatda. Yəni, məqsədsiz, mənasız yaşamırlar. Bunlar özlərini qarşılara məqsəd qoydular. Biz Namiq müəllimi gərək, etimadın doğruldaq. Eşq olsun. Öpürəm, var olun. Can, de görüm, nə şeyir oxuyalım, nə deyəsən? Ana vətən şeyir. Can, yaşasın ana vətənimiz, de. Ayağa qalx, ana vətən! Ayağa qalx,
Sil gözünü ana vətən, sərhədinə bir yaxşı bax, sərhədinin kəmərinə bir yaxşı bax, ölümünlə qalımını ayır belə, dur, içindəki qorxağı qov, dur, özünü boz qurd elə, elim günüm səninləyəm, varım yoxum səninləyəm, şirin yuxum səninləyəm. Atın məni söz atından, atın məni tank altına, əzin məni xıncım xıncım, kəsmir əgər söz qılıncım, didim məni didim didim, atın məni tank altına, qundaqdakı bir körpəni xilas edim, neçə səni, neçə məni xilas edim. Səninləyəm ey yaradan, səninləyəm, səninləyəm yatmış vulkan, səninləyəm. Ya bir mərri yatırt bizi, ya bir mərri oyat bizi, ya yenidən yarat bizi. Səninləyəm ey yaradan, səninləyəm, səninləyəm yatmış vulkan, səninləyəm. Ayağa qalq Azərbaycan, səninləyəm. Sağ ol. Tam, tam, tam. Sana ben kuzu kestim. Maşallah, bu maşallah. İstedat, valla. Burada bu boyda falan oldu. Çövreliriz biz burada, valla. Bu boyda, burada istedat, yine kadar okudular. Hiçbiri bu kadar benim tüklerim. Şimdi sözün mənasını necə bu duyur, necə yetirir? Bu, vergülü necə, nöqtəni necə? Bunun atası anasını gerek üzerinde mən ki yazdım. Niye? Bu təri istedatı yatırdı evde. Xəstə ne xəstədir? Xəstə zatdır. Bu maşallah olsun. Sadece olarak SMS gəlmədiyinə görə bunlar bilirəm. Biraz çəkinirlər. Amma zərəli yoxdur. Yani yaşasın Azərbaycan xalqı. Yerşəndiklərindən gətirib. Təbii ki, bunların... Saxlayacağım bunu burada. Bunu... Bu yarışmanın yaraşığıdır. Yaraşığıdır. Bir tane dedi. Bəli, bəli. Bir tane dedi. Sen o şərait yaradırım, bir tane de şeydi. Ne deyirsən de. Yaxşı. Gel. Anaq da bilsən. Başkası. Vətən hakkında ne bilirsən başka? Başkası şehir bilsən. Səbət Qurudan bilirsən. Hı? El bilir ki sen benimsən. Sonra deyər, yaxşı, yaxşı, sonra deyərsən, yaxşı, çoxlu şeylər. Sənin gözəl şeir demən itkin var, sən çoxlu şeylər öyrən. İndi isə həftəmizin lideri kimdir? Həftəmizin lideri. Rəvan Sabir kişinin oğlu. Gəl görək, gəl görək. Bu, o oldu ki, bunun dəstəksi çoxdur, qar yağdı, bəli. Bunun SMS-i çoxdur, bunun dəstəkçisi çoxdur, bu öz üzərində işləyir sizdən fərqli olaraq. Ona görə həftənin lideridir. Buyur əzizim. Mən də dəyərli münsiflərimizi, musiqiçilərimizi və tamaşaçılarımızı salamlayıram. Və Qərbi Azərbaycanlılardan, Azərbaycanlılardan bir tövbəcə səs gözləyirəm. Və mənə dəstək olan, təhsil aldığım 116 saat tam orta məktəbin direktoru Gülnaz xanım və bütün kollektivi salamlayıram və hər birinə səs gözləyirəm. Buyur, buyur əzizim. Sən hazırlaşana qədər mənim nəticəni deyin görək. Bəli, bəli. Hələ də səs gəlməyən iştirakçılarımız kimlərdir? Ruzi Orucov, Elsevər Naxçıvanlı, Dadaş Xədicə, sonluğu deyim bəli, Məhəmməd Axıstafalı, Qaryağdı Afşaroğlu, Pünhan Göyçaylı, sonra Şamo Şamaxlı, Rahib Tağıyev. Amma baxmayaraq, Rahib Tağıyev bir gün həftənin lideridir. Hələ hazırda sonra sor, buyur.
Təşəkkür, təşəkkür. Ruhani gözəl ritimlə və mənim çox gözəl dostum, çox xalq artisti. Ümumiyyətlə, mən onun bütün mahnılarını çox sevirəm. Eyüb Yaqubov. O gözəl. Mən bu hətta bu mahnı mən oxumuşam da. Həm solunu... Bəli, Azəri torpağının. Bəli, hər birimiz Azəri torpağının övladıyıq. Bəli, ifası necə gözəl elədi. Gözəl, gözəl. Bəh, sabır olun. Həm ruhani, həm də... Eşk olsun. Həqiqətən, zövqlü, zövqlü ifası. Həmi? Rəvan Sabiroğlu. Rəvan Sabiroğlu. Ustaduva Bərəkanla. Can əmi. Bugün əmin sənə 10 puan. mən indi əmin. Gələn yarışmalarda biz sizin üçün o xalı gətirəcəm. Bəli, o xalı verin. Hə, xal olsun. Rəvan, Rəvan çox sağ ol. Bu mahnı Elçin İmanovun bəstəsidir və Eyüb Yaqubovun ifasıdır. İkisi də bu mahnını bütün Azərbaycan oxuyur. Hamımız oxuyuruq. O gündə ustadın oxudu, Namiq müəllim oxudu. Gözəl də oxudu, baxırdım evdə. Təbrik eləyəm. Bilirsən, sazda Namiq müəllim özü də sizə də öyrədir. Kənara çıxırsınız. Hər tərəfli, məsəl üçün, xalq mahnılardır. Bəstəkar, yaxşı mənada hər şey ifa edirsiniz. Biz öyrəşmişdik ki, sazda Yanıq Kərəmdir. Bir 3-4 dənə mahnı. Amma maşallah, bəli, o nə qədər olur. Artıq Namiq müəllim sizə elə tədris eləyir ki, musiqini, ifanı. Siz artıq öz yaşınızdan qabaq mahnılar ifa edirsiniz. Bu ifaları mən o baxdan dedilər ki, sən sazın başına nə o deyirəm, abala, mən o bəzi sazla akrobat gedənlər kimi akrobat hərəkətlər eləmirəm. Mədəni formada sənət göstərəm ki, bu mahnını deyif etmək olar, dünyavi mahnılar da saz deyif etmək olar. İmkanı böyükdür, çox böyükdür, maşallah olsun. İndi isə sağ ol, Rəvan. Rahib qardaşımız hazırlaşsın. Rahib hazırlaşanına qədər biz düyəçilərin səs cüzü dəyişiklik varsa, deyə görək. Cavidan 14%, biraz irəliləyiş var. Hər vaxtdan xeyir olsun. Mən də dəyərli müsifləri salamlayıram və mən iştəhsilamdan səs gözləyirəm. Sultan Hamamdan səs Sultan, gözləyirəm. Sultan, mənim çox dəyərli dostum Ruslan müəllimi salamlayıram. Canan Əməoğlu'dan səs gözləyirəm. Sən qədəm, sözün kəsirəm bu anlan. Həftənin bir günü mən 6-cı günü ya bazar günü gedirəm. Orada qədər gözəl xidmət edirlər. Ruslan müəllimə çox dərin təşəkkürümü bildirirəm. Oranın sahibi mənim əmim Teyyub əmiyə təşəkkürümü bildirirəm. Orada o qədər gözəl kollektiv çalışır ki, mən gedirəm bir gün orada çox gözəl. Orada həm Sultan gəlsin Sultan hamama. Sultan istirahət mərkəzi. Çox gözəl bir məkandır orada. Bizim dostlarımızın məkanıdır. Orada fitness, hovuz, dadlı yeməklər. Ümumiyyətlə çox hörmətli müsəlman bir gün gedək o Sultana baş çəkək. Gədək də, hava da soyuqludur. Canə, canə öpürəm. Buyur, əziz qardaş. Eşq olsun, dəyərli müsiflər heyətin biləyə sağlamıyla, musiqiçilərə də eşq olsun. Kimiz adlarını çəkirdin, buyur. Sən, yox. Bəs edər bu da. Bəs edər, buyur qardaş. Səndən gözəl ifalar gəlsin. Qara zülfüm salar yana Gözləri bənzər zəyrana Baxdım, qaldım Yana, yana yayız mənə bir bayaq bayaq Ceyran mənə bir bayaq bayaq Bir dənə zülfüm ver mərəmə Şəkişir vansan hər yana ey Bir dənə zülfü vermərəm ey Şəkişir Gülzarım sən mənim
Neynirəyəm gülzar ki sən gülzarımsan mənim, sümbülüm, sərvi gülüm, bağı baharımsan mənim. At dağıt naz ilə leylan kimi zülfün üzünü, dağıt naz ilə leylan kimi zülfün üzünü, bağı baharımsan mənim. Sevirəm bir səni yarım, mələyim özgəni yox. Ölkəmin şöhrətli Ölkəmin şöhrətli gözəl bir qızısan, gələcək nəslimizin parlayıcı ulduzusan. Aman, aman, aman ayda, arzular çox, ömür az, sən olmayan da bir yaz. Arzular çox, ömür az, sən olmayan da bir yaz. Oxuyanda nəğməmi hatırlayarsan məni, ey dolaşanda gülşəni hatırlayarsan. Sən çox gözəl oxudun, amma bir nəsə sənin dəstəkçilərin biraz azdır. Ay Namiq müəllim, ay Namiq qardaş. Bəli. Üzr ver, izin ver, sən Allah. Bax, xüsusi təşəkkürüm bildirəm mən öz adımdan. Mən 5 dəqiqəli gözümü kənara qoyuram müsəffiqdən. Bir tamaşaçı kimi, bir dinləyici kimi. Rahib, sənə çox sağ ol, dostum. İnan, zövq aldım. İnan, kövrətdi məni bu təmiz... Gözəl eyf oynan, özvə məxsus, ürəyindən keçirtdi sən mahnını. İnan, o ürəyin, biz o duyğusun, biz hiss elədik sənin səsindən. Çox məlahətli, çox gözəl səsin var. Səsin zığı, yağı, balı yerindədir. İfon da gözəl, özün də onu tamamlayırsan ki, ədəbərkanlı balasan. Eşq olsun, sənə var ol,
belə davam elə mən böyük hünərlə deyirəm ki, gözəl bir müğənnimiz var artıq. Namıq müəllim, buna görə siz sağ olun, Layihöz sağ olsun, eşq olsun. Siz müsiflər sağ olun, Liger TV sağ olsun. Buyurun, kısa fikrinizi bildirin. Demək, Rahib, o müğənni ki, seygahı oxuya bilir, demək, o hər şeyi oxuya bilər. Bəli, böyük ürəyin var, əmlərindən geri qalmırsan. Mən səni təbrik eləyirəm və sən bizi bir gözəl sənətkarı xatırlattın. Mən onun adını deyirəm sən, Sabir Əliyevi. Eşk olsun Sabir müəllimə. Sabir müəllim, əmin, sizə... Təbrik edirəm. Canım, əmin vaxtı öpürəm. İndi isə bizim bu balalarımızın dün az gün olduğu üçün istəyirəm bir bənddə olsun, onları bir mahnı oxusun. Buyur, Ayxan Suban mahnı, qardaşlardan bir gözəl bir mahnı. Az gününü təbrik edirəm sizin. Midiyez eləyin. Olmayacaq. Xahiş eləyirəm. Xahiş eləyirəm. Olmayacaq. Bırak bu tanaliz bulaq üçün. Başla.
maşallah. Bak görürsün. Ay güzel balalar. Allah sizi korusun. Mənim kulağıma dedi ki, dedi qatar eləmək istəyirəm orada. Bunun içərisində qatar da var idi. Hər şey var idi. Elə nəyə desən də idi. Təbrik eləyirəm sizi. Bəli, bəli. Qatar da vardı, Brabus da vardı. Ondan, bunlar kişidirlər, maşallah. Eşq olsun. Maşallah. Və Cavanşir müəllim bir rejissorluğunu da göstərdi və yerində göstərdi türkü məsəli. Əla oldu. Sağ ol Cavanşir müəllim. Sağ ol Cavanşir müəllim. Qəşəng məsləhətdir. Fəndiyarın qulağı zingildir. Rejissor. Fəndiyarı da salamlayırıq. Verişimizin rejissoru. Salamlayıram, bəli, bəli. Can əmi, de, əmi, de. Bu nümunə olacaq bütün ölkələrə ki, Azərbaycanda ilk təməlin bu iki qardaşlar duet oğlanlar. Bəli, harda oxudular? Sənin ulusunda. Bəli, Aşırnağ Bilgin Bəli layihəsində. Eşq olsun. Öpürəm, var olun, çox hörmətli müzisyenlər. Mən sizə çox dərin təşəkkürümü bildirirəm ki, bir alqışdan bu gözəl sənətkarlarımızı. Namiq müəllim, bir şey yarım sekund. Oğlum, neçə yaşın var mənim nəvəm, mənim balam? 12 tamam. 40 ildən sonra nə biz olmayacağıq? Namiq müəllim bəlkə 80-90 yaşadı. Namiq müəllim olacaq. 40 ildən sonra bu video yazılara baxanda, my videonu vuranda çıxacaq. Texnika indi inkişaf edib. Onda baxanda özünüz kövrələcəksiniz. Deyəcəksiniz ki, onlara rəhmət, Namiq müəllim min yaşasın ki, bizi çıxartdı efirə. Bax, belə bir inkişaf oldu. Sizə uğurlar. Maşallah, çox sərbəst, çox istedadlı, talantlı balalar. Təşəkkürümü bildirəm. Var olun müsiflərimiz. Səs vermə. Stop. Həyəcan. Rasim. Gələn həftəmizin düelçiləri. Ruzi Orucov. Qaryağda Afşaroğlu. Elsəvər Naxçıvanlı. Şamo Şamaxlı. Və Dadaş və Xədicə. Siz hər biriniz gələn həftə yox, sabah. Sabah burada düeldəsiniz. Sabah. Sabah burada, hər biriniz burada düeldəsiniz. Beşinci gün, bu həftə, belə deyək də, saat 13.00-da olacaq, amma gələn həftədən 13.30-da olacaq. Həftəmizin lideri kimlərdir? Arzu Zöhrəboğlu, yenə öz liderini qorudu, saxladı, Rəvan Sabiroğlu. Təbrik edirəm və nəticələr gəlsin ekrana. 70% səs çoxluğu ilə Saday Qarabağlı. Mən səni təbrik edirəm. Saday Qarabağlı qalib ol. Sabah yerdən görüşəcəyik. Sağ olun, əziz tamaşaçılar. Çox qəşəng.